Onlar hal-hazırda da var. Görürük ki, haqq əhlini cürbəcür çirkindirici, çirkin ləqəblərlə adlandırırlar. Deyirlər ki, nə bilim, vahabilərdir, nə bilim, bunlar vəhşilərdir, nə bilim, bunlar barbarlardır, nə bilim, bunlar teröristlərdir və deyirlər ki, bunlar yəni səthçilərdir, geridə qalmışdılar, hərəkətsizdirlər və buna bənzər ləfslərlə adlandırırlar. Lakin bu ləfsləri heç biri haqq əhlinə heç bir zərər vermir. Nuh əleyhissalamın qövmü dedi ki, وَمَا نَرَاكَ اتَّبَعَكَ إِلَّا الَّذِينَهُمْ اَرَاذِلُنَا بَادِيَ الرَّعِ Biz sənə tabi olanların yalnız bizim rəzillərimizi və rəyləri, fikirləri aşağı olanları görürük. Yəni, səthçidirlər, onların fikri, düşüncəsi yoxdur. Sənə düşünmədən tabi olublar, amma ağıllılara gəldikdə isə hansı ki, onlarda ağırbaşılıq var, sənə tabi olmuyorlar. Bu, cahili əhlinin məsəbindəndir və bu da haqq əhlinə ziyan vermir. Allah subhanahu wa ta'ala bizi eşidib faydalanlardan etsin. Subhanaka Allahumma wa bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfuruka ve etubu ileyk. Qala fe bi'izzetike le'uviyennehum ecma'in. İlla ibadaka minhumul muhlasin.